tutmak qadağandır. Kim dedi? Nəyə istinad edirsən? Harda yazılıb? Quran deyir ki, Yaqub peyğəmbər Yusuf'a ağladı, gözü tutuldu və təqdir eləyir onun halını. Yusuf sağ ola ola Yaqub ağlayır. Eşki görürsən, şəhidə ağlamaqdırsa peyğəmbər deyir ki, Həmzəyə ağlayan yoxdur. Təşviq eləyir ki, Əmzə Həmzəyə ağlasınlar. Sual, cənnətə gedənə niyə ağlayır? Cavab, cənnətə getmək şəhidin fərdi uğurudur, müvəffəqiyyətidir. Amma şəhidlik bir ictimai hadisədir. Bir yerdə haqq əhlini, haqq dediyinə görə öldürürlərsə, haqq tərəfdarı həmin gün bayram eləyə bilməz. Haqqın əzildiyi gün mən bayram eləmirəm. Düzdür, haqq əhli cənnətə getdi, amma bu ictimai hadisədir. Mən buna qiymət verməliyəm, mövqeyimi bildirməliyəm. Niyə bu daha çox? Çünki başa düşün, Peyğəmbər ailəsinə qarşı soyqırım həyata keçirilir. Kərbəlada məqsəd bu nəsli kəsmək idi. Kərbəla tarixdə görünməmiş bir hadisədir. Tam batillə tam haqqın üzə gəlməsidir. Heç vaxt belə olmuyor. Südəmər uşaqdan 90 yaşda kişiyəcən qətlə yetirilir. Allahın möcüzəsi ilə Əhlibeytin bir nümayəndəsi sağ qalıb. Peyğəmbər ümməti özünə adlandıran, namaz qılıb oruç tutub həccə gedən adamlar Peyğəmbər ailəsinin qanına susuyur və onları yer üzündən silmək qərarına gəlir. İkincisi, lap adamlar cənnətə gedib, sən ürəyindəki daş parçasıdır yoxsa, içindəki yoxsa qəlb gəzdirirsən sən. Necə yəni, o qədər bizim igid qəhrəmanlarımız cənnətə gedib, əmini cənnətə gedib, amma ailəsi danışır, xatirələrin gözümüz yaşla dolur. Bu insani duyğunu təftiş eləyəcəksən, insanlara deyirsən ki, mərhəmətli olma, acıma, yanma, bu nə tərz təfəkkürdür? Demirsən, aramlıq istəyirəm, bəli, aramlığı Hüseynin sevgisi təmin eləyib bu ölkədə. Əsrlərlə bu sevgini alsan, dindən çıxartsan, yerində qalır radikallıq, fanatizm, sərt ehkamçılıq, halal haram, olar olmaz və salam, şirk filan, bax belə bir qorxunc İslam siması yaranır. O ki, qəddarlıq olmur, dindar, radikal deyil, sevgi, mərkəzli bir inancı var. Bunlar hamısı Əhlibeyt sevgisidir ki, məzhəbindən asılı olmayaraq, Azərbaycanda bunu bir məzhəbə aid eləmək xəyanətdir, məzhəbindən asılı olmayaraq xalqın bağlayan bir bağ.